Baba müəllim, qəribə dünyadır, elə deyilmi? Bir 6-7 ay bundan əvvəl sizə həsr olunmuş verilişimizin bir sayında Nailə xanım oturmuşdu burada. İndi isə siz onun verilişində onsuz oturmuşsunuz. O deyirdi ki, baba müəllim mənə dostdan da artıqdır, qardaşdır. Və yaxşı ki, deyir, o elə şeirlər yazıb ki, mən də belə musiqilər bəstələmişəm, belə deyirdi. Buyurun, sizi eşidək. Ne bileyim, vallahi hayat garibet deyirsiniz. Doğrudan da garibedir. Ama bazen düşünende hiç garibeliği de yoktu. Her şey kanuna uygundu. Her şey öz axarıyla, her şey dövr Bazen bədii eserlerde, bazen elə real hayatta elə frazalar var ki, bir dəfəlik o yaddaşma həkk olunur, əbədli həkk olunur. Yadınızdasa Uzaq Sahillərdə filmində Mikhailo son dəfə düşmən qabağına çıxır, bilir ki geriyə yol yoxdur, ölümə gedir. Orada bir fraza işlədir ki, bu da axırı. Yəni artıq hər şeyin sonudur. Bu günlərə qayıdaq ki, bizim ölmə şəhidimiz Xudayar mahnı oxuyur orada. Oxuyur, oxuyur, vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Sonra deyir, bax belə son frazasıdır. Həyatda onun xronikada qalan son frazası budur ki, bax belə. Sanki o da deyir ki, bu da son. Və bizim verilişimiz də başlayanda Brilliant xanım Xatirələr mahnısını oxudu. Və mən birdən düşündüm ki, mənə elə gəlir ki, heç bir şeyin sonu yoxdur. Əgər xatirələr varsa, heç bir şeyin Əlbəttə. sonu yoxdur. Mahnılar İnsan var, xatirələri var. sadəcə təbiətdə heç bir şey itmir, heç kəs yox olmur. Sadəcə formasını dəyişir, cildini dəyişir, nə bilim, görünüşünü dəyişir, imicini dəyişir. Heç bir şey yox olmur. Yəni bu təbiətin əzəli qanunudursa bu. O xüsusən özəlliklə sənətkarlara aiddir. İnsan nəğmələrə çevrilir. Nəğmələrin isə ömrü yoxdur, əbədidir, əbədidir. Həmişə demişəm, sənətkarın ancaq doğum tarixi var. Falanıncı ildə doğuldu, məktəbə getdi, böyüdü, institut bitirdi, falan əsərləri yazdı və əsərlər hər gün, hər an səslənirsə, yaddaşlara yazılırsa, deməli onun ölüm tarixi yoxdur. Siz ilk Buyurun. defa Buyurun, məgər küçələrə su səpmişəm mahnısı yazan, onda bir insan yazıb, onda Nailə xanım kimi bir bəstəkar yazıb və yaxud nə bilim, Ramiz Mirişli kimi bir bəstəkar yazıb, kimsə müəllifi var. O bugün ürəkləri titrədirsə, onu yazan adamın sonu ola bilərmi? Doğru. Onu yazan adamın ölüm tarixi ola bilərmi? Nailə xanım haqqında danışanda, valla mən bir iki onun haqqında çəkilən filmlərdə əsas bunu demişəm ki, onun sənətkarlığı aydındır. Bəstəkarlığı göz qarşısındadır. Brilliant xanımın, Röya xanımın və bütün önəmli sənətkarlarımızın oxuduğu mahnılardan bilinir ki, bu nə cür gözəl bir sənətkar idi, gözəl bir bəstəkar idi, necə incə duyğulu bir insan idi. Mən amma onun haqqında həmişə deyirdim ki, bu Azərbaycan qadınının obrazıdır. Əgər dünyaya biz Azərbaycan qadını elə bir rəms kimi, simvol kimi çıxartmaq istəsək, Nailə xanım kimi insanları çıxarda bilərik. Bəzən dünyaya mis gözəllik simvollarını çıxardırlar, nə bilim, müxtəlif parametrlərdən. Amma bir xalqın xanımı təkcə gözəllik rəmzi deyil. Orada hər şey var. Orada onun istedadı var. Orada onun xanımlığı var. Onun müdrikliyi var. Onun nə bilim, analığı var. Onun həyat yoldaşlığı var. Onun hər əzaba qatlaşması var. Onun o vətənsevərliyi var. Hər şey var. Hər şey var. Çox qəribədir ki, Nailə xanımda bütün bu saydığım keyfiyyətlərin hamısı vardı. Yəni, tək bu sevincdən ibarət bir varlıq deyildi. Bunda çox qəribə bir balans vardı. Sevinclə o kədərin, ağla qaranın qəribə bir harmoniyası vardı. Buyurun, bilirsiniz, bu şeyi Nailə xanım, mənim dostum, bizim görkəmli sənətkarımız Nailə Mir Məmmədli çox sevərdi. Hər dəfə bizim tez-tez görüşdüyümüz məclislərdə, tədbirlərdə, səfərlərdə, xüsusən hər il bizim Gəncəyə səfərimiz olurdu, müsabiqənin müsviflər heyətinin üzvləri kimi. Orada səhərə kimi yatmırdı. Nailə səhərə kimi yatmırdı. O Gəncədə otelin həyətində, həmişə mayda olurdu səfərlərin. O gözəl Gəncə gecəsində. Bu adam sanki silirdi ki,
O kadar da ömür uzun değil, karşıda o kadar da böyle ömür yoktu. Geceleri yatmağa sərf eləmək istəmirdi. Səhərə qədər bizi də məcbur eləyirdi ki, oturaq ondan, səhərə qədər söhbət eləyik, çay içək. Samir Cəfərov idi, mən idi, Nailə xanım idi, belə müsfələriyyət müzlər kimi. O şeiri bəlkə də o Gəncə səfərlərində bir axşama bir 10 dəfə dedizdirirdi mənə. İndi mənə elə gəlir ki, bugün də o ənənəni ona görə pozmuram ki, mənə elə gəlir ki, indi bizi televiziyadan seyr eləyir, yenə bizi görür. Hı-hı. Müəyyən səbəblərdən iştirak edə bilmədi bu məclisimizdə, amma yenə bizi izləyir. Hər bir halda ruhu var. Ona görə mən o ənənənin pozmuram, o şeiri deyirəm. Elə bil dünəndi ömrüm baharı, elə bil dünəndi ömrüm baharı, bugün də payızın yelləri əsir. Dünyanı təzəcə anlayanda sən görürsən qış gəlib, qapını kəsir. Dünyanın hər dərd ürəkdən keçir, hər ilin payına neçə dağ düşür. Ömrünün xəzanı, qışı yetməmiş bir də görürsən ki, saça ağ düşür. Baxıram, durnalar köçür qürbətə, insan özü də bir köçər quşdur, şirin bir yuxuydu ömrün baharı, bilməm necə gəldi, necə sovuşdu. Ömrün sarayından düşən daşları, yenə o saraya kim hördü getdi? Dünya pəncərədir deyən babalar, bəs o pəncərədən nə gördü getdi? Yaşamaq eləcə toy bayram deyil. Yaşamaq eləcə toy bayram deyil, həsrətdən üşüyüb, qəmdən yanırıq. Bəs ömür dediyimiz bu son səfərdə görən nə itirib? Nə qazanırıq? Gəlir xəyalıma nə qədər insan, qədim bir nəğməni salanda yada, bu dünya durduqca yaşamaq üçün nəğməyə çevrilir. İnsan dünyada nəğməyə çevrilir. İnsan dünyada. Elə Nailə bir mənbəsində. O da elə bir nəğmələr ilə qalacaq. Nailə xanım, mən deyirəm ki, biz elə bil bugün arzusunu həyata keçirdik Nailə xanımın. O istəyirdi ki, onun haqqında bir veriliş olsun. Biz o verilişi elədik və Nailə xanımın ruhu da buradadır, özü də buradadır və istədiyi adamları dəvət elədik. Və istədiyi adamlar... Ürəyincə olardı, özü də burada olsaydı. Tam istədiyi heyətlə başlıqda veriliş. Amma elə bir ki, baba orada bir yerdə oturub bizə elə gəldi.